Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Rusiya Ermənistanın təhlükəsizliyinə zəmanət verir. Sülh məramları mümkün soyqırımının qarşısını alır. Yeni Sabahınız xəbər verir ki, bu barədə senator Viktor Bondarev özünün Telegram kanalında yazıb. Biz KTMT vasitəsilə əməkdaşlıq edirik və Ermənistanın bütövlüyü, müstəqilliyi, suverenliyi üçün təhlükə yarandığı hallarda onun təhlükəsizliyinin təmin edilməsində yardıma zəmanət veririk. Gümrüdəki Rusiya hərbi bazası ASELİQ onu xarici təcavüzdən qorumaq üçün forpostudur. Senator qeyd edib. Rusiya qüvvələri Ukraynanın Donbas bölgəsindəki Kramatorsk şəhərinə doğru irəliləyir. Konkret az xarici media istinadan xəbər verir ki, bu barədə Britaniya Müdafiə Nazirliyi Twitter hesabında paylaşıb. Yazıda Rusiyanın 9 may qələbə günü öncəsi əhəmiyyətli uğurlar əldə etmək istədiyi və bunun da əməliyyatların sürətinə və gücünə təsir edə biləcəyi bildirilib. Rusiya qüvvələrinin Donbasdakı gözləmə bölgələrindən Kramatorsk'a doğru irəlilədiyi və şəhərin davamlı raket hücumlarına məruz qaldığını qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya səfəri davam edir. Görüşün əsas hissəsi aprelin 19-unda günün ikinci yarısında Kreml rəhbəri Vladimir Putinin Novo Ogoryovodakı iqamətgahında keçirilib. Bugün isə Paşinyan Rusiyanın baş naziri, parlament sədri və Mərkəzi Bankının rəhbərliyi görüşüb. Daha sonra Nijni Novqorod şəhərinə gedib. Putin Paşinyan görüşündə səslənən bəyanatlara keçməzdən əvvəl bu səfəri Moskva və İrəvan üçün daşıdığı əhəmiyyət haqqında Ukraynaya qarşı apardığı işğalçılıq müharibəsinə görə qlobal sanksiyalarla üzləşən Kreml postsovet məkanında qərbin fəallaşmasından ciddi narahatlıq keçirir. Xüsusən ABŞ və Avropa İttifaqının Cənubi Qafqazda münaqişələrin həlli təşəbbüslərinin öz maraqlarına təhdid sayır. Aprelin 6-sında Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin təşəbbüsü ilə keçirilən 2-ci Əliyev Paşinyan görüşü məhsuldar olmuşdu. Münaqişə tərəfləri sərhədləri dəqiqləşdirəcək birgə komissiya yaratmaq, sülh müqaviləsi üzərində işləmək, regionda eskalasiya təhlükəsini azaltmaq ötəlikləri götürmüşdülər. Paşinyan Azərbaycanın irəli sürdüyü 5 baza prinsipini qəbul edib. İrəvana qayıtdıqdan sonra parlament tribunasından Qərbin Qarabağın statusuna dair gözləntiləri aşağı salmaq tövsiyəsini elan etmişdi. Baş nazir və onun təmsil etdiyi siyasi qüvvə də münaqişənin həlli ilə bağlı Qərbin dəstəklədiyi ideyaları müsbət qarşılayır. Amma Rusiya və onun Ermənistanda bəslədiyi keçmiş siyasi elita qəti şəkildə buna qarşı çıxır. Rusiyada Qərbin bu təşəbbüslərini təhlükəli sayır və Paşinyanı Moskvaya dəvət edib izahat aparmaqla onu sözü gedən prosesdən çəkindirməyə çalışır. İrəvanın maraqlarına gəldikdə Rusiya faktoru Ermənistanda kifayət qədər təsir edici gücdür. Ölkə iqtisadiyyatının əhəmiyyətli hissəsi Rus şirkətlərinin nəzarətindədir. Ha belə müxalifət, onun media şəbəkəsi, üstəlik Qarabağdakı separatçılar bilavasitə Rusiyada idarə olunur və Paşinyan hakimiyyətinə qarşı ciddi təzyiq alətləridir. Rəsmi İrəvan prinsipal məsələlərdə Moskvanın maraqlarını göz ardı edə bilməz, onu ya balanslaşdırmalı ya da qane edici səviyyədə nəzərə almalıdır. Hazırki şəraitdə Paşinyan Rusiya ilə münasibətləri qoruyub saxlamaqda maraqlıdır. Ona görə də müttəfiq ölkəyə nümayəndə heyəti ilə 2 günlük səfərə gedir. Siyasi elita ilə görüşlər keçirir, yeni müqavilələr imzalayır. Kremli qane edən bəyanatlar səsləndirir. Bununla həm də onu divara diriyən Rusiya pərəs qüvvələri dəstəkləyən xalq kütlələrinin maraqlarını ifadə etməyə cəhd göstərir. Paşinyan Qərbin etimad kreditindən istifadə edir. O yaxşı bilir ki, Vaşinqtonda və Brüsseldə bir nömrəli düşmənlə isti münasibətlər sərgiləməyə görə onu qınamayacaqlar. Çünki baş nazirin zəifləməsi alternativin tamamilə Rusiya pərəst olan qüvvələrin güclənməsi deməkdir. Tərəflər 26 noyabr 2021-ci il üç tərəfli razılaşmalarına uyğun olaraq və tərəflərin müraciəti əsasında Rusiya Federasiyasının məsləhətçi dəstəyi ilə delimitasiya və Ermənistan-Azərbaycan sərhədinin təhlükəsizliyi məsələləri üzrə iki tərəfli komissiyanın yaradılmasının sürətləndirilməsi barədə razılığa gəliblər. Bu cümlələr bizə yaxşı tanışdı. Müharibədən sonra Rusiya rəhbərinin iştirakı ilə keçirilmiş bütün üç tərəfli görüşlərdən sonra yazılı və şifahi formada səslənib. Amma nə sərhədlərin dəqiqləşdirilməsi, nə kommunikasiyaların açılması, nə də 10 noyabr bəyanatının icrasını həyata keçirilməsi mümkün olmayıb. Bu zaman kəsiyində regionda əsas təsir edici gücü olan Rusiya prosesi tormozlayan Ermənistana qarşı hər hansı təzyiq etməyib. Əksinə, müharibədən keçən il yarım ərzində Qarabağda hərbi siyasi iştirakını gücləndirməyə, separatçı rejimi dirçətməyə, onu Moskva ilə sıx əlaqələr qurmağa böyük maliyyə və siyasi resurslar sərf edib. Bununla Kreml açıq şəkildə müharibədən sonra formalaşmış status quo-nun saxlanmasında maraqlı olduğunu nümayiş etdirib. Putin 19 apreldə eyni məzmunu təkrarlayırsa, deməli Rusiyanın maraqlarında hər hansı dəyişikliyi baş verməyib.
O sadəcə Paşinyanın qərbin vasitəçiliyi ilə real prosesin aparılmasını əngəlləməyə səsləyir və əvəzində ona müəyyən vədlər verir. Rusiya rəhbəri görüşün açıq hissəsində Dağlıq Qarabağın təhlükəsizliyindən bir neçə dəfə bəhs etdi və sülh məramlarının olduğu xüsusilə vuruladı. Paşinyan da bu mövzuya həssas yanaşdı və bildirdi ki, Rusiya qüvvələrinin rolunun daha da artırılmasını müzakirə etmək istəyir. Bununla baş nazir Qarabağda baş verən son hadisələrdə sülh məramlarının passiv iştirakından narazılığını bildirib və Kremli daha sərt müdaxiləyə səsləndirib. Rusiya və Ermənistanda yaşayan vətəndaş və həmvətənlərin hüquqlarını və qanuni maraqlarına toxunan diskriminasiyanın bütün təzahürlərini dəf etmək səylərinin artırılması barədə tərəflər hazırlığa gəliblər. Şübhəsiz ki, Rusiyanın dünyadan təcrid edildiyi bir zamanda onun qatil adlandırılan rəhbərinə qoşulub xor oxumaq, həmrəylik nümayiş etdirmək Ermənistan rəhbərliyinin acizliyinin nəticəsidir. Demokratik seçkilərlə hakimiyyətə gəlmiş qərbdə imicini xeyli yaxşılaşdırılmış Paşinyan bu prinsipsizliyin əziyyətini çəkməli olacaq. Təbii ki, qərbdə onun əməllərinə münasibətlər də prinsipsizlik göstərəcək. Yekunda qeyd edək ki, Moskva görüşü bir daha göstərdi ki, regional münaqişələrin həlli Rusiyanın zəifləməsinə və nəticədə imperialist siyasətindən imtinası ilə bağlıdır. Hazırda proses gedir. Ukraynanın Rus işğalına qarşı möhtəşəm dirənişi qərbin ona dəstəyi paralel olaraq Putin hakimiyyətini ağır sanksiyalara məhkum etməsi ümid verici perspektivdən xəbər verir. Sənaye zonasına nəzərdə tutan hücumu məqsəd uyğun saymıram. Təxirə salınmasını əmr edirəm. Azpolitika Info Rusiya mətbuatına istinadla xəbər verir ki, bunu Putin müdafiə naziri Sergey Şoyqunla görüşündə deyib. Söhbət Ukraynanın Azov alayının və digər silahlı qüvvələrin yerləşdiyi Azov staldan gedir. Məlum olduğu kimi artıq həftələrlə hücuma məruz qoymasına, ağır bombardımanlara əl atmasına rəxmən Rus ordusu sözü gedən məntəqəni ələ keçirə bilməyib. Burada böyük itkilərə məruz qalıb. Mariupolla bağlı müzakirə zamanı Putin bu qərarını əsaslandıraraq deyib ki, onun üçün Rus hərbçilərinin həyatı qiymətlidir. Bu, o vəziyyətdir ki, biz əskər və zabitlərimizin sağlamlığı və həyatı barədə düşünməliyik. Daha doğrusu, biz hər zaman bunu düşünməliyik. O, sənaye obyektlərinə girmək yığın altında sürünmək lazım deyil. Putin həmçinin Azovstalın tam bloklanmasını, mühasirəyə alınmasını tələb edib. Şorqi isə cavabında baş üstə deyərək bildirib ki, Mariupol bütünlüyüdə Rus ordusunun nəzarətindədir. Onun verdiyi məlumata görə Azovstal ərazisində 2000-dən artıq Ukrayna hərbçisi var. Xatırladaq ki, bundan öncə Ukrayna prezidenti Vladimir Zelenski Rusiya tərəfindən Mariupolun müdafiəçiləri ilə bağlı ultimatum vermişdi. Orada deyilirdi ki, əgər Azovstaldakı Ukrayna hərbçiləri məhv edilsə, Ukrayna Rusiya ilə danışıqlardan çıxacaq. Bu baxımdan Putinin bu qərarı bir çox təhlilçilər tərəfindən siyasi qərar və geri çəkilmə hesab olunur. Digər yandan hesab edilir ki, bununla da Rusiya tərəfi hərbi baxımdan Azov polkunun müqavimətini qıra bilmədiyini etiraf etmiş olur. Hansı ki, bir neçə gün əvvəl Putinin sözçüsü Dmitri Peskov xüsusi əməliyyatın əsas hədəfinin millətçi hərbi qruplaşmaları ləğv etmək olduğunu demişdi və bu zamanda Azov polkunun nəzərdə tutulduğu şübhə doğurmur da, ancaq Rusiyanın sözü ilə əməlinin heç də hər zaman üst üstə düşmədiyi mütləq nəzərə alınmalıdır. Çünki rəsmən belə bir qərar verilsə də, Azovstalın hücumlarının davam edəcəyi istisna etmək olmaz. Bununla yanaşı, Rusiyanın Azovstala görə Mariupolda böyük sayda canlı qüvvə və hərbi texnika saxladığı və hər gün böyük itkilər verdiyi məlumdur. Əgər bu istiqamətdə heç bir nəticə verməyən həmlələr dayandırılarsa, o zaman həmin Rusiya qüvvələrinin Lugansk və Donetsk istiqamətinə atılması imkanı yaranacaq. Qeyd edək ki, hələlik Ukrayna tərəfinin bu qərarı rəsmi münasibəti açıqlanmayıb. Ermənistanda bəzi məhsulları üzrə özünü ərzaqla təmin etmə səviyyəsi aşağı düşməkdə davam edir. Xüsusilə, rəsmi statistikaya görə 2020-ci ilə Ermənistanda buğda ilə özünü təmin etmək 24%, qarğıdalı ilə 8, mərcimə ilə 5, noxudla 26, bitki yağı ilə 0,9%, şəkər ilə 38, donuz əti ilə 45, quş əti ilə 23%-dir. Ərzaq təhlükəsizliyinin təmin edilməsi hərbi dövlətin iqtisadi, siyasi və sosial həyatının əsas məsələlərdən biridir. Ölkənin ərzaq təhlükəsizliyi birbaşa olaraq aqrar sahədə qeydə alınan göstəricilərdən asılıdır. Təbii ki, kənd təsərrüfatı sahədə Ermənistanda iqtisadiyyat üçün strateji əhəmiyyət kəsb edir. Ermənistanın ümumi daxili məhsulunun təxminən 11%-ni təşkil edir. İşçilərin 1/3-ü bu sahədə çalışır. Ermənistan hökumətinin milyardlarla dram dəstəyinə baxmayaraq 1% azalma qeydə alınıb ki, bu da bitkiçilik sektorunda 3% azalma ilə bağlıdır. Ermənilər üçün xüsusilə narahat edici haldır ki, ötən il dənli və paxlalı bitkilərin istehsalı 37%, buğda istehsalı 26%, kartof istehsalı 16%, tərəvəz istehsalı 10%, üzüm istehsalı 16% azalıb.
Eyni zamanda 2021-ci ildə heyvandarlıq sektoru 0,8%, o cümlədən quşların sayı 4%, donuzların sayı 10% azalıb, inəklərin sayı 5%, qoyunların sayı 8%, keçilərin sayı 8% artıb. Ermənistanda 2021-ci ildə özünü ərzaqla təmin etmə səviyyəsi hələ rəsmi olaraq açıqlanmayıb.